günaha tərk etdiyinizə görə, ibadət və itaətinizə görə qürurlanmayın və günahkarlara yuxarıdan aşağı baxmayın. Heç kəsi qınamayın. Tənqid eləyin, amma qınamayın. Tənqid başqa şeydir, qınaq başqa şey. Çox demişəm, Əl-Əleyhisselam buyurur ki, insanı peşman eləyən günah özündən razı eləyən ibadətdən üstündür. Bir ay oruç tutmuşsa, Qədir gecəsində dedim, indi çıxın küçəyə deyin ki, bədbəxt cəmaat, yazıq. Bir cür yazıq deyəsən ki, yəni, məsələn, qəflətdədirlər də bunlar. Zərrə qədər, zərrə qədər küçədə oruc, bax indi çıxasan, orucunu yiyən adam var, məsələn, dönər yeyə gedir küçədə, ondan zərrə qədər özü üstün bilsin, ondansa deyik, günah eləyib peşman olsaydın, bir ayın orucundan daha yaxşı idi sən üçün. Bir ay oruç tutasan, bu qürur gəlir adama, mən, bundansa deyik, oruç tutmayıb peşman olsaydın ondan yaxşı idi. Da necə deyim, Əl-Əleyhisselam nədir?